Salam, hər vaxtınız xeyir olsun, hörmətli kanal izləyiciləri. Bugün biz sizə Biləcəri qasəbəsi Nurlu Yaşayış Massivi deyilən bir yerdə həyət evi təqdim edirik. Ümumi 3 sotdan çoxdur ərazi evlə bir yerdə, həyət ancaq 2 sotdur. Bura həyətdə olan sanitar qovşağıdır. Burada üzüm çardağı var. Yəni özü üçün özləri tikib, şəxs istifadəsini tikilən evdir. Mülk sahibi tərəfindən tikilib. Burada deməli toyuq indi necə deyirlər. Bağı var burada, bar gətirən ağacları. Və yenə burada uzun talqardır. Sonra evin qarşısında da bax belə bir günlüyü var. Fikir verin. Bu da həyətidir. Zirzəmisi girişidir. Zirzəmi də qupqurudur. Yəni burada hər bir şey qoyurlar, istifadə edirlər. Belə daxil olaq evə, ev özü 4 otaqdan ibarətdir, fərqli proyektdir. Evin kombi sistemi, su, qaz, işıq, kanalizasiya, telefon, Wi-Fi, hər bir şey var. Bu dəhlizdir, dəhlizə daxil olduqdan sonra sanitar qovşağıdır. Sanitar qovşağından sonra gəlir, keçirik. Ümumi otaqdır burada. Ümumi otaqdır. Belə giriş kimi, baxın, hörmətli izləyicilər, yenə deyirəm, özü üçün inşa olunub. Buradan keçəndən sonra böyük bir zaldır, 9-un, haradasa 3.5-a, işıqlı, belə bir zaldır. Zaldan sonra burada bir yataq otağı var, 4-ün 4-ədir. Yatağı otağı edirəm, işığı yandırın. Ev qoşa daşdan inşa edilib. Daha sonra bir yataq otağıdır. Bu da 5-in 4. 5-in 4-ədir. Öz həyətinə baxır. Fikir verin. Kondisioner var evdə. Onlar da qalır evdə. Burada da mətbəxtdir. Mətbəx, xudumanı mətbəxdir, mətbəx mebili. O, belə bir sistemdir burada. Evdə yaşayış üçün hər bir şərait var. Ev məktəbə yaxındır, 200 metr məsafədə məktəb yerləşir. Baxça var. Həyətli bacalı belə bir evdir. Endirim olacaq qiymətdə, yazılan qiymətdə. Əgər sizin də eviniz, mülkünüz varsa, bizim əlaqə saxlayın, əlaqə nömrələrinizdən. Biz bu işdə sizə kömək edərik. Allah satana da, alana da xeyir versin inşallah. Sağ olun, hələlik bu qədər.